Daxili İşlər Nazirliyinin Rüşvətə Qarşı Mübarizə Agentliyinin əməkdaşları apardıqları araşdırma axtarış tədbirləri nəticəsində rüşvət alma faktı üzrə Sosial Xidmət Agentliyinin Marneuli şöbəsinin sosial agenti Levan Naveryanini saxlayıblar. İstintaq göstərdi ki, Levan Naveryani öz hüquq səlahiyyətlərini yerinə yetirdiyi zaman bir vətəndaşa söz verib ki, dövlət ona sosial az təminatlı statusu verəcək. Həmçinin onun əmlakını agentlik yoxlamayacaq. Bundan sonra qeyd olunan vətəndaşdan Levan Naveryani hər il 350 lari məbləğində rüşvət alacaqmış. Bu məbləğin 200 larisini 2014-cü ilin noyabrında, qalan 150 larisini isə 2015-ci ilin martında alıb. Rüşvət alma faktı üzrə istintaq davam edir.